Xırdalan şəhərinin mərkəzində Kristal Abşeron bir yaşayış kompleksinin tam giriş hissəsində kupçası hazır əldə olan qanuni 2 otaqlı 60 kvadrat metrdən ibarət mənzil təqdim edirəm sizlərə. Təqdimata başladıq mənzilimizin qonaq otağından. Görürsünüz, belə bir gözəl, geniş, səliqəli qonaq otağı var. Qeyd etdiyim kimi Xırdalan şəhərinin mərkəzində yerləşir. Köhnə bazarın qarşısında Kristal Abşeron bir yaşayış kompleksində. Kompleksin girişində olan binalardadır. Kupçalıdır, kupçası hazır əldədir. Dəyərli izləyicilərim, 050 521 41 88 mənim nömrəmdir. Buyurub əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlarımız barədə məlumat ala bilərsiniz. Qonaq otağını təqdim etdim sizlərə, bir daha gördüyümüz kimi tam giriş hissədə yerləşir. Yəni Kristal Abşeronun girişində olan binalarda. İndi isə təqdimata davam edəcəyik digər hissələrlə. Bura qonaq otağımızın giriş hissəsidir. İndi isə keçək digər hissələrə. Burada yerləşir mənzilimizin əsas giriş qapı hissəsi. Girişdən daxil olarkən solda belə bir qardirob yığılıb. Düz qapı yataq otağımızdır. 60 kvadrat metrdən ibarətdir. Kupçalıdır. Gördünüz, qonaq otağımızı belə normal ölçüdə qonaq otağıdır. Bu hissədə yerləşir sanuzel. Bütün aksesuarlarla təchiz olunub. Qanuni 2 otaqlıdır. 60 kvadrat metrdən ibarətdir. Kupçalıdır, kupça hazır əldədir. Bu hissədə yerləşir mətbəximiz. Mətbəx təbii ki, əlavə şkaflar qoyulub, bunlar götürülərsə rahatlıqla oturmaq mümkündür mətbəxdə. Mətbəxdən də eyvana çıxış var. Bina 8 mərtəbədən ibarətdir. Mənzil yerləşir hündür 1-ci mərtəbədə. Bildiyimiz kimi Kristal Abşeron binalarının hər birinin qarajı var. Yəni mənzilin alt hissəsində qaraj yerləşir, avtomobil qarajı yerləşir. Bir daha nömrəmi qeyd edirəm, 050 521 41 88 mənim əlaqə nömrəmdir. Sizin də satışda əmlaklarınız, mülkləriniz varsa buyurub bizimlə əlaqə saxlaya bilərsiniz. Ətraflı məlumat almaq üçün YouTube kanalımıza abunə olursunuz, bizi Instagram və TikTok'dan izləyirsiniz. Bu günə bu qədər, növbəti çəkilişdə görüşənədək.